Minik maşlı xəstəxanı həyətində yanaraq yararsız hala düşüb. Hadisə bugün Mingəçevir şəhərində qeydə alınıb. Şəhər mərkəzi xəstəxanasının həyətində dayanmış vəziyyətdə olan avtomobil qəfil alovlanmağa başlayıb. Ətrafdakılar avtomobili söndürməyə cəhd etsə də alovu ram etmək çətinləşib. Hadisə yerinə yanğın söndürənlər çağırılıb. Yanan maşını söndürmək mümkün olmayıb. Yanaraq yararsız hala düşən minik maşını xəstəxanada çalışan Razil Mütəllimova məxsusdur. Məlumata görə sürücü avtomobili yenicə alıbmış. Hadisənin baş vermə səbəbləri araşdırılır.